İstənilən müsibət anında, qarşıya çıxan hadisə anında insanın səbirli olması insan üçün həmin hadisə ilə barışmasında bilavasitə səbəb kimi göstərilir. İstənilən hadisə, müsibət ailə ilə də ola bilər, övlad ilə də ola bilər, insanın canı ilə də, sağlığı ilə də hər neyi təsəvvür eləyirsən elə. Əgər həmin halda Allahın təqdirinə təslim olub, onunla razılaşıb barışmasan, günü gündən sənin ruhiyyəndə və cismində narahatlıq, iztirab durmadan, dayanmadan artacaq. Amma səbr etməklə Allahın təqdirinə təslim olaraq onunla barışmaq insanı o hadisəyə qələbə salmağa və qalib ayırmağa vasitə və səbəb olacaq.